Bugün Gəncliyə Yardım Fondunda Azərbaycanda qeyri-hökumət təşkilatlarının təşəbbüsü ilə Türkiyənin Afrində başladığı antiterror hərəkatına dəstək olaraq tədbir keçirildi. Tədbirdə qeyri-hökumət təşkilatları nümayəndələri ilə yanaşı Türkiyənin Azərbaycanda iş adamlarından Yılmaz Okuklu və digərləri, həmçinin media və mətbuat nümayəndələri iştirak ediblər. Tədbir iştirakçıları ilk öncə Şəhidlər Xiyabanında Azərbaycanın şəhid qəhrəmanlarının məzarını ziyarət ediblər. Azərbaycanın qəhrəmanlıq və müstəqillik simvolu olan xiyabanda şəhidlərimizin ruhuna dualar oxunub. Daha sonra Gəncliyə Yardım Fondunda tədbir iştirakçılarının hər biri çıxışlarında Türkiyə dövlətinin başladığı Afrin antiterror hərəkatında Türkiyə dövlətinin yanında olduqlarını, bu hərəkatı dəstəklədiklərini bildirərək, biz bir millət, iki dövlətik şüarını səsləndirməklə Azərbaycanın Türkiyənin yanında olduğunu nümayiş etdiriblər. İlqam Cəbiyev, Müqabil Hüseynov, Ümid TV.